Kinorejissor İlqar Safatın İçəyər Şəhərbədii filmi bu yaxınlarda Texas ştatında keçirilən World Fest Houston Beynəlxalq Kinofestivalında Qızıl Remi mükafatına layiq görülüb. Filmə yanaşı baş rollardan birində çəkilmiş aktrisa Təhminə Cəbrayıl da ən yaxşı qadın rolunun ifaçısı kateqoriyasında mükafat alıb. Rejissor İlqar Safat bizimlə müsahibədə filmin uğuru haqda danışıb. Mən sizi ilk növbədə bu uğurunuzla təbrik etmək istəyirəm, İlqar bəy. Çox sağ ol. Filmin çəkilişi ideyası necə yarandı? Мне всегда были интересны фильмы, в которых как так или иначе затрагивались вопросы психологии взаимоотношений между мужчиной и женщиной. Məni həmişə qadın və kişi arasında münasibətlərin psixologiyasına bu və digər şəkildə toxunan filmlər maraqlandırıb. Sahi filmini götürsək, onun da əsasında mistik fəlsəfə baxışlar dursa da, o əslində love story, sevgi hekayəsidir. Buna görə də təxminən mənə ssenarini göstərəndə mən onu bəyəndim. Bu hekayənin ruhunu hiss etdim. Personajların xarakterlərini hiss edə bildim. Bundan sonra isə ssenarinin üzərində bir az da işlədik və mən böyük məmnuniyyətlə bu layihəyə və filmin çəkilişinə başladım. Bundan öncə sizin çəkdiyiniz sahə filmi də beynəlxalq səviyyədə uğur qazanmışdı. Bu dəfə isə film Houston Beynəlxalq Kinofestivalında mükafat alıb. Filmə belə səviyyədə marağın olacağını gözləyirdinizmi? Всегда надеешься на то, что твой фильм будет интересен. Həmişə ümid edirsən ki, çəkdiyin film çox sadə insan üçün maraqlı olacaq. Çünki sizi narahat edən filmdə toxunduğunuz psixoloji və sosial problemlərin insanların çoxu üçün maraqlı görünəcəyini ümid edirsiniz. Mənə elə gəlir ki, insanlar belə filmləri gözləyir. Buna görə də uğur qazananda, insanlar filmə baxanda, onu qəbul edəndə bu adamı çox sevindirir. Amma təbii ki, təkcə bunun üçün işləmirsiniz. Yəqin ki, daha çox hansı ideya, hansı obrazlar sizi özünüzə çəkirsə, siz film vasitəsilə özünüzü ifadə etmək, öz dünyanızı yaratmaq istəyirsiniz. Filmin əsas qəhrəmanlarından biri Qarabağ müharibəsi veterandır. Veteranların müharibədən sonra həyata uyğunlaşması, cəmiyyətə inteqrasiyası geniş müzakirə olunan bir məsələdir və bu təkcə Azərbaycanda deyil, yəni Amerikada da bu mövzu haqqında çox geniş müzakirələr gedir. Bu mövzuya diqqəti artıra biləcəyini düşünürsünüzmü? Azərbaycan cəmiyyəti bu mövzuya daha çox diqqət ayıracaqmı bu filmdən sonra? Я надеюсь, что этот фильм привлечёт дополнительное внимание. Mən ümid edirəm ki, bu film Qarabağ müharibəsi veteranlarına diqqətin artmasına səbəb olacaq. Bizim də filmdə yaratdığımız Firdovsi Atakişiyevin olduqca çox gözəl ifadə etdiyi obraz incə ruhlu ziyalı obrazıdır. O, bu qorxuc müharibədə iştirak edib. Orada psixoloji travma alır və uzun müddət özünün qəribə, qorxulu və qapalı aləminə qapılır. Onu buradan filmdə Təhminə Rafaelanın ifa etdiyi qəhrəmanı çıxarıb. Demək olar, xilas edir. Buna görə mən ümid edirəm ki, film maraqlı olacaq. İndiyən qədər filmin nümayişləri məndə bu inamı yaradır. Gələcək planlarınız nədən ibarətdir, İlqar bəy? Hansı mövzuda filmlər çəkmək istəyərdiniz? За последние годы я написал 4 сценария. Son illər mən 4 ssenari yazmışam. Hələlik bütün planları açıqlamaq istəmirəm. Son zamanlar mən daha çox teatrda işləyirəm. Burada bir neçə tamaşa qoymuşam. Kinoya gəldikdə müəyyən planlar var. Amma bununla bağlı planları hələlik açıqlamaq istəmirəm. Çünki kinematografiyada vəziyyət o qədər də sadə deyil. Hələlik hər şey qeyri-sabitdir. İlqar bəy, bir sual da vermək istəyirəm. Sizin filmləriniz artıq, mən əvvəl də qeyd etdim, beynəlxalq səviyyədə uğurlar qazanıb. Bunu Azərbaycan kinosunun da uğuru hesab edirsinizmi? Çünki uzun müddət Azərbaycanda istehsal olunan filmlərin beynəlxalq səviyyəyə çıxması ilə bağlı müxtəlif fikirlər söylənirdi və bu filmlərin uğurlu olub-olmayacağı, yəni böyük sual doğururdu. Siz bu haqda nə söyləyə bilərsiniz? Filmin beynəlxalq festivalları nümayişi bizim üçün çox böyük uğurdur. Biz öz ölkəmizi təmsil edirik. Fikrimcə, bu müəyyən dərəcədə Azərbaycanın özündə kinematografiyanın inkişafına bir stimul verir. Biz təkcə öz ölkəmizi xarici tamaşaçı qarşısında təmsil etmirik. Mənə elə gəlir ki, bizim filmlər bizim öz tamaşaçılarımız üçün olduqca maraqlıdır. Buna görə də nəyisə ürəkdən edirsinizsə, həmişə öz tamaşaçısını tapacaq. Çox sağ olun, İlqar bəy, proqrama qoşulduğunuza görə. Təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun.